yardımı rayon polis şöbəsinə yeni təyinat olub. Oxazın bölgə müxbiri xəbər verir ki, bu barədə müvafiq əmri Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov imzalayıb. Əmrə əsasən Şöhrət Kərimov rayon polis şöbəsinin əməliyyat işləri üzrə rəis müavini təyin edilib. Qeyd edək ki, Şöhrət Kərimov bundan əvvəl Ağcabədi rayon polis şöbəsində əməliyyat işləri üzrə rəis müavini vəzifəsində çalışıb. Rusiya prezidenti Vladimir Putin Braziliyadakı zirvə toplantısından sonra keçirdiyi mətbuat konfransında Suriyada və dünyada terrorla mübarizədən danışıb. Putin bildirib ki, Suriyada terrorla mübarizədən sonra bu ölkənin ərazisinin 90% silahlı terror qruplaşmalarından təmizlənib. Bütün ölkələr təhlükədədir. Buna görə səylərimizi birləşdirməliyik. Rusiya Dəməşqdəki qanuni hökumətə dəstək istiqamətində aktiv hərəkətlərə başladıqdan sonra ölkənin 90% terrorçulardan azad olundu. Bu ərazilər artıq Suriya qanuni hökumətinin nəzarəti altındadır. Biz istəyimiz Bizə müvəffəq olduq. Eyni zamanda Rusiya başçısı ABŞ-ın da Suriyadakı terrorizmlə mübarizəyə dəstəyini qeyd edib. Bundan əlavə o, Rusiyanın Suriyaya gəlməsindən əvvəl beynəlxalq koalisiyanın yerində saydığını deyib. Təqaüd yaşı keçmiş məmurların istefası məsələsinin aktuallaşmasından sonra Azərbaycanın insan hüquqları üzrə müvəkkilliyinin də yerinə nəhayət yeni şəxsin seçiləcəyi məsələsi də diqqət mərkəzinə gəlib. Azərbaycanın insan hüquqları üzrə müvəkkili Elmira Süleymanovanın 82 yaşında olmasına baxmayaraq hələ də bu vəzifədə qalması onun adının media gündəmindən düşməsinə imkan vermir. Yeni müsahibata daxil olan məlumata görə Elmira Süleymanovanın ombudsman vəzifəsindən istefa ərizəsi yazdığı ərizəsində prezident İlham Əliyevdən onun istefasını qəbul etməsini xahiş etdiyi barədə məlumat daxil olub. Elmira xanımın istefası qəbul ediləcəksə, çox güman ki, yaxın günlərdə məsələ ictimaiyyətə açıqlanacaq. Bu barədə daha ətraflı məlumatı Oxu.az saytından əldə edə bilərsiniz.